Ya Allah, hal-hazırda beş parmak dağına kalkırıq. Görürsüz inşallah. 55 nəfəri heyətdən gəlir inşallahın izninə. Allah ziyarətimizi qəbul edəsin. Sənsiz ölüm inan inan, sənsiz dünya yalan yalan. Ey dünya da mənə qalan, ölərəm sənsiz ağam. Allah the Almighty, Allahu Allah. Protect me and guide me, Allahu Allah. Oh, to your love and mercy, Allahu Allah.
Ya Allah, don't deprive me Allahu Allah from beholding your beauty Allahu Allah. Oh my Lord, accept this plea Allahu Allah. Hasbi Rabbi can günahı Allahu Allah alemin padişahı Allahu Allah yüreklerin penahı Allahu Allah işit Allah derdimi bu ahlarımı rahmeyle bağışla günahlarımı hayreyle hem akşam hem sabahlarımı Cəmi şəhidlərimizi salavatla yad edək. Ruhuna Peyğəmbər və Ali Peyğəmbər ucali salavat seçilər. Xəstələrimiz var. Bizdən dua istəyiblər. İllərdir ki, nə ana kəlməsinə həsrət qalan qardaş bacılarımız var. O əzizlərə övlad nəsib olmasına, Həzrət Xızı əleyhissalamın haqqı hörmətinə xatir salavat zikriyyək. Bismillahirrahmanirrahim. Və nəbiyyina Əbil Qasimi Muhammedin Mustafa. Allah ehtiyacı olmadığı halda bəndəni xəlq elədi. Və yeganə insandır ki, Allah onu yadına əhsən deyir. Bilirsiniz da, ehsan həsənə sözündən də gözəllik demək. Yəni gözəllik, Allah deyib gözəllik. Bu qədər kulli aləmdə Allah bir dənə insana əhsən deyir. Yaradanda. Bizlərin hidayət olunmaq üçün Allah Taala yer üzərinə 124 min peyğəmbər göndəribdi. Müxtəlif zamanlarda. Və sonuncu peyğəmbərimiz Xatəmin Nəbi peyğəmbər salavatlandı. Salavatınız yad edək inşallah. Və peyğəmbərdən sonra Allah bizə 12 imamı ki, gəlin bahəm bir yerdə adlarını zikr eləyək və həm də şahidət gətirmiş olaq inşallah. Həzrəti İmam Əli əleyhissalam birinci imamımızdır. İkinci imamımız Həzrəti İmam Həsən-i Müctəba əleyhissalamdır. Üçüncü imamımız Həzrəti Seyyid-i Şəhəda İmam Hüseyin əleyhissalamdır ki, Allah Kərbəlam bizə qismət eləsin inşallah. Dördüncü imamımız Həzrət İmam Zeynul Abidin və ya İmam Səccad Əleyhissalam deyərlər ki, qəbri Mədinə şəhərində Bəqi qəbristanlığının Allah qismətləsin ziyarətini. Beşinci imamımız Həzrət İmam Muhammed Baqir Əleyhissalamdır ki, onun da qəbri Mədinə şəhərində Bəqi qəbristanlığının. Növbəti imamımız İmam Musa Kazım Əleyhissalamdır, 4 dəfə zindanda olubdur. Bilirsiniz, İmam Musa Kazım Əleyhissalama zindanda bitən gül deyərdilər. Ki, qəbri İraqın Bağdad şəhərinin Kazimin qəsəbəsinin məntəqəsindədir. İmam Hüseyin Kazimlə bağlı sizə bir hadisəni deyim. Qardaşlar burada, bizim dəyərli qardaşlar, Kərbəlay Ramin var, Kərbəlay Səccad var, xidmətçilər var, Rıza qardaşımız var, Qazi qardaşlarımız. İnşallah üzrə hesab etsinlər bizi və bu danışımda güzəşt hesabdır, imtihan qərarı versinlər. İmam Hüseyin Kazim Əleyhissalam o imamımızdır ki, xəlifə Harun had çalışırdı ki, bu imamı yoldan çıxartsın. Amin. Ben məcbur qalıb neynədir bilirsiniz, axıra gəldi zindana bir dənə ədəbsiz bir xanımı saldı içəri. Əxlaqı olmayan bir qadını imamın yanına qoydu ki, imamı yoldan azdırsın. Səhər gəlib gördülər ki, həmin xanım çadırı halında səcdəyə gedirdi. Yaxın, imamı səhər kazım əsləm, bax bu imamımızdır.
İmam Hüseyin Kazım Aleyhisselam'ın çok güzel bir hadisi var. Biz başka dövlətlərin birinde olanda bu hadisi burada bir tələbə qardaşımız danışdı. Mən hər dəfə bunu zəvvallara deyirəm və sizə bir dənə təbərrük olsun. İmam Hüseyin Kazım Aleyhisselam buyurur ki, həyatda üç şeyi bacara bilsən, sən insan və ya mümin ola biləcəksin. Birincisi o nədir? Deyir, buyurur ki, getdiyin yoluna qardaş problem yoxsa yoldan qaç. Gör nə gözəl sözdür. İmam deyir, getdiyimiz yolda, fərq eləməz, toyda, xeyirdə, hüzürdə, kariyerədə, həyat yollarında, nə iş görürsən gör. O getdiyin yolda bir dənə problem, maniye yoxsa yoldan qaç deyir. Bu bir. İkinci, deyir, əgər bir dənə müminin, bir dənə müsəlman kişi və ya qadının işləri əla gedirsə, o yaxşı insan deyir. Gör nə gözəl hikmətli sözdür, qardaşım. Deyir, sənin bütün işlərin yaxşı gelirsə, sən yaxşı insan deyirsən. Deməli, yaxşı insanın problemi olmalıdır. Deməli, müminin problemi olmalıdır. Cəfa çəkməsəkdir, şəfa görə bilməyəcək. İmam Hüseyin nəyinə lazım idi 70 rəfələ Kərbəlaya gəlmişdi. Oturaz evində, işində var. Dəyər dolaşmırdılar ki ona. Başlar nə üçün kəsirdi? Niyə bu qardaşlar budur, buzurdular? Niyə o Kərbəlaya şəhid oldular, Kərbəlaya sahabələr? 72 rəfələ, niyə şəhid oldu? Niyə 6 aylık körpə uşaq, bak, övladımızın bir yeri ağrıyanda 5 dəqiqə dayana bilmirik. Ən yaxşı həkimlər axtarırıq, ən gözəl mütəxəssislər axtarırıq. Amma bir ömürlük qəlbimiz xəstədir, həkimlə biz maraqlanmırıq. Gah namazı hərdən qılırıq, hərdən qılmırıq. Quran kitabını qəbirstanlıqdan qəbirstanlığa xatırlayırıq. Peyğəmbərləri ziyarətdən ziyarətlərə xatırlayırıq. Bax, onun üçün şəhid oldular ki, biz bugün bu ənənəni unutmayaq. Qazilər niyə yaralanırlar? Üzümüzdə təbəssüm, dolağımı təbəssüm olmaq üçün. Kərbəla məktəbi niyə sevinç məktəbi? Bir nəfər Kərbəlaya qəm gün baxırsa, Allahın dostu Kərbəlan başa düşmüyürdü. Biz qazilərimizə də qəm gözündən baxmalıyıq, sevinç gözündən baxmalıyıq. Niyə? Çünki bizim azadlığımız üçün. Üzümüzün sevinməyi üçün övladlarımızın, bax, burada körpələr var. Bəlkə bu körpələr bugündən sağ deyildilər. Xatırlayın Gəncə hadisələri, toplar düşdü, mərmilər düşdü, nə qədər uşaq atası anasız qaldı. Mən özüm Mingəçevirəm, bilən bizə raketlər düşürdü. Bax, bu uşaqlar bugün rahat şəkildə buna baxmasına bu qardaşlara başlayır. Biri ayağından, biri yenə ayağından, biri bax o qardaş ayağından. Allah can sağlığı versin. Hamısının ailəsi də var, övladları da var. Qarşılarında baş əyirik. Allah qazilərimi dəyməsin inşallah. Növbəti imamımız İmam Rıza Aleyhisselamdır. Allah tez bir zamanda yollar açsın. Qərib ağamızdır. Bütün imamlar qəribdir ya yox. Amma görsə bir dənə imamımızdan ziyarət edilər qərib ağa. Əs-salamu aleyk ya qəribəl-qurabə Əli ibn Musa Rıza. Da hamısı imamlar qəribdir. Niyə bir dənə İmam Rıza'nı deyir? Çünki imamımıza qərib olan təhtə gəlmişdi. Heç kim yox idi. İmam Cavad Aleyhisselam gəldi atasınla görüşəndə. Dedi, ata bizdən bircə görüşürsən ki, bir də Mədinəyə qayıtmayacaqsan sən. Dedi, bəli oğul, mən bir də Mədinəyə qayıtmayacaq. Ya biz həyatda soğutalanmamışıq. İmam Hüseyin Kazım Aleyhisselam deyir, sənin işlərin yaxşı gedirsə, sən yaxşı insan deyilsin. Və üçüncü, ən önəmlisi bax budur. Deyir ki, bula, bir şey əldə edilmək istəyirsən, özümü ona atma, özümü sən öz ayağa gələcəkdir. Sən özümü düzəl, özümü hazırla. Nə deyir Quran? Quran nə deyir? Birinci evin içindən başlar. Evin içindən başlar. Olur da bəzən biz evimizdə evdəkilərə xanım deyirik, çöldəkilərə xanım deyirik. Bəzən biz evdə üçün bəzənmir, toyda başqa üçün bəzənirik. Biz özünü düzəldə bilsək, bizdən imamlı insan ola biləcəkdir. İmam Cavad Aleyhisselam gəlir, bizim növbəti imamımız. Neçənci imamımızdır? 9-cu imamımız. Ən gənc dünyasında yaşayır, 25 yaşında. Sonra gəlir İmam Hadi Aleyhisselam. Sonra İmam Həsən Əsxəri Aleyhisselam ki, bunların qəbirləri də Samirə şəhərindədir. Heç sabah həc mərasimində olmuyor. Baxın 11-ci imamımız. Heç sabah həc mərasimində olmuyordu. Mən növbəti imamımızda bizim ki, o imamımız qeybəti Kübrada böyük qeyb dövründə yaşayır. Allah imam zaman ağanın zorunu təcrübəsin inşallah. Ağamızın paşmı, qəhər ruhuna salavazı ki, deyər. Allahümmə səlli ələ Muhammed və Ali Muhammed və əccil fərəcəhum. Xızır Peyğəmbər sağ olan peyğəmbərlərimizdəndir. Bilirsiniz, bəzi peyğəmbərlər göydədirlər asmanda, bəziləri yerdədirlər. Yerdə olan peyğəmbərlərdən biri Xızır Peyğəmbər ki, mələklərə paylamışam hamıza.
Mən qısa deyim inşallah. Xızır Peyğəmbərin əsladı Xızırdır. Başqa adı. Xızır yaşınlıq mənası verir. Hara getdi ora yaşınlıqdır. Xızır Peyğəmbərlə Musa Peyğəmbərin bir hadisəsi var. Quranda yəni yoxmusuz. Bir salavat zikirəyim. Nəni, xanım olardı, yaşlı xanımdır. Xızır Peyğəmbərin üç məqamı var. Qısa deyim, başa düşəyim, düşəyim. Bax, neçə illərdir gəlirsiniz bura, ha? Bura ümumiyyətlə mənasını bilirsiniz, bilmirsiniz. Hamı deyir Xızır Peyğəmbər, düzdür məqamını bilən yox. Düzdür mü? Məqam odur ki, yəni o adam orada olub namazı qılır. Dünyanın bir neçə yerində, 200 yerində Xızır Peyğəmbərin məqamı var inşallah. Biri Qum şəhərindədir, biri Azərbaycan Siyazan rayonundadır. Xızır Peyğəmbərin məqamı 3 əlamət var, deyim diqqətdən qulaq asın. Biri sıldırım qayada olması. Sıldırım qayadır. Eşitmirəm, sıldırım qayadır. Bəli, bəli. İkinci məqam, suyun kənarında olması. Ki dənizin kənarındadır. Və üçüncü də ətrafının yaşıllıq olması. Bu Xızır Peyğəmbərin məqamlarını, Allahın dirək öz izzət salamına xatır, Allah bizi Peyğəmbərin məqamından, şəfaətindən ayrı salmasın inşallah. Allah xidmət göstərən qardaş bazlarımıza, Məxsus Kərbəla Səcrət qardaşımıza, həm dəyərli məddaxımıza, həm qrup rəhbəridir, Kərbəla Ramin qardaşımızdan, Sadiq bazımızdan, Ayşən bazımızdan, Səidə bazımızdan, Güney bazımızdan, Rəna bazımızdan Allah razı olsun, bizə buralara xidmət edirlər. Allah hamısını salamət eləsin inşallah. Deməli, nə edirik? Kimin səhhətində problemi varsa, təzyiqi varsa, ürək bulanması varsa çıxmasın. Və ya çıxsın, müəyyən həddə qədər getsin, məhcidə qədər getsin. Kimləcə qalxa bilir, qalxa bilməyəcə, bu da bəzi xidmətçisində qalacaqlar zəvvarların yeməklərinin çayını hazırlamaq üçün, düşənə qədər. Bu arada yeri gəlmişkən, namazlarla bağlı Kərbəla Ramin Əşrafı qardaşım məlumat versin inşallah ki, namaz necə qılınacaq? Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vəl aqibətü min muttaqin. Es-salatu vəs-salamu alə seyyidinə və nəbiyyina Əbil Qasim el-Muhammed. Allahümme səl alə Muhammed və azim. Və lənətullahi alə ədəhim əcma'in minəl ənə ilə qiyami yəvmiddin. Rabbi şirəh li sədri yəsir li əmri vəhlül uqdətə min lisani yəfqəhu qavli. Usikum nəfsi bi təqvallah. Özümü və sizləri təqvalı olmağa çağırıram. Peyğəmbər və Ali Peyğəmbərə sələvat zikrini. Allahümme səl-ələ. Əzizlər, hal-hazırda azan vaxtıdır, amma Bakının vaxtı ilə. Hələ ki, buranın vaxtına yəqin ki, bir 10 dəqiqə qalıb. İnşallah ki, ziyarətə qalxanda iki rikət hədiyyə namazı qılınacaq. Niyyəti də budur ki, Xızır Əleyhisselamın iki rikət hədiyyə namazı qılıran qürbətən ilallah. Vacib namazlar, mən sizə xülasə izah edin, biləsiniz. Ümumiyyətlə, harada olursunuzsa olun, sübh namazı olduğu kimi yerində qalır iki rikət. Zöhr və əsr namazları qəsirdə olduğumuza görə iki rikət qılınır. Yəni, zöhr namazın qəsirini qılıran qurbətən ilallah. İki rikət sübh namazı kimi qılınır. Əsr namazını qılanda yenə də əsr namazının qəsrini qılıram qurbətən ilallah. O da iki rikət namaz qılır. Ola bilər ki, axşam vaxtı olasınız. Məğrib namazı, yəni şam namazı üç rikət öz yerində qalır. İşa namazı, yəni xiftən namazı isə iki rikət qəsr olduğumuza görə. Hal-hazırda biz yaşadığımız məntəqədən xeyli uzaqdır. Ona görə hər birimizin namazları qəsrə düşür. Zöhr və əsr namazları inşallah ki, iki rikət qılınacaq. Yenə də deyirəm. Zöhr namazının qəsrini qılıram, qurbətən ilallah. Əsr namazının qəsrini qılıram, qurbətən ilallah. Hər ikisi də iki rikət, sübh namazı kimi qılınır. Allah ibadət, itaət, dualarımızı və bütün ziyarətlərimizi ali dərəcədə qəbul eləsin inşallah. Allah Teala hər birimizi, hər bir müsəlmanları biri-biri ilə və biri digərləri ilə rauf-u mehriban qərar versin inşallah. Allah Teala hal-hazırda bax bura gəlmişsiniz. Hər kəsənin bir hacəti var, hər kəsənin bir istəyi var.
Və evdə, qohumlarda, yaxınlarda sizlərdən xahiş olunub ki, bizlər üçün dua eləyin. Bizlər üçün dua eləyin, bizlər üçün istəyin. Onları da yadımıza salarıq inşallah. Allah səmaya qalxan əllərimizi, duaya qalxan əllərimizi geri namı boş qaytarmasın inşallah. Kərbəla Amil qardaşımız, çox gözəl qardaşımızdır, ruhani qardaşımızdır, sizin xidmətinizdə də durdu, xeyli xütbə elədi. Onun özünün də ailəsinin salamatlığına və sizlərin də ailəmizin salamatlığına və dünyadan köçənlərimizin cəmi ruhlarına salavat zikr eləyək. Allah Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Allah hər kəsin duasını qəbul eləsin, xəstələrə şəfa versin. Allah the Almighty, Allahu Allah. Protect me and guide me, Allahu Allah. Oh, to your love and mercy, Allahu Allah. Ya Allah, don't deprive me, Allahu Allah. From beholding your beauty, Allahu Allah. Oh, my Lord, accept this plea, Allahu Allah. Günahı Allahu Allah. Alemin padişahı Allahu Allah. Yüreklerin fenahı Allahu Allah. İşit Allah derdimi, bu ahlarımı. Rahmeyle bağışla günahlarımı. Hayreyle hem akşam hem sabahlarımı. Hasbi Rabbi candallah, Allahu Allah. Nâzi kalbi gayrullah, Allahu Allah. Padişah bu kone he, Allahu Allah. Mehreba bu kone he, Allahu Allah. Kya uci şan he, Allahu Allah. Ski sab nişan he, Allahu Allah. Sab dilo ki can he, Allahu Allah. Hasbi Rabbi candallah, Allahu Allah. Ya Rabb al-Alamin, Allahu Allah. Salli ala Taha al-Amin, Allahu Allah. Fi kulli waqtin wa hin, Allahu Allah. Imla' qalbi bil-yaqin, Allahu Allah. Thabbitni ala hadha ad-din, Allahu Allah. Waghfir
الكافر والمسلمين الله الله حسبي ربي جل الله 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 ما في قلبي غير الله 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 على الهادي صلى الله Allah the Almighty Allahu Allah Protect me and guide me Allahu Allah Oh to your love and mercy Allahu Allah İşit Allah derdimi bu ahlarımı Rahmeyle bağışla günahlarımı Hayreyle hem akşam hem sabahlarımı Hasbi Rabbi Cennallah Allahu Allah Vatan ha kone he Allahu Allah Badeşah bu kone he Allahu Allah Mehre baba kone he Allahu Allah İmla kalbi bil yakin Allahu Allah Thabbitni ala hada d-din Allahu Allah Waghfirli wal muslimin Allahu Allah Hasbi Rabbi jallallah Allahu Allah Mehre kalbi gayrullah Allahu Allah the Almighty Allahu Allah Protect me and guide me Allahu Allah Oh to your love and mercy Allahu Allah Ya Allah don't deprive Bəli, bura Xəzər Peyğəmbərin qılıncının dəydiyi yerdir Hər 5-ci gündə buradan su axır Yəni 5-ci günlər bircə dəfə nəsib olub Mən görmüşəm 5-ci gün oradan su axdığını Başqa günlərdə görməmişəm Hasbi Rabbi Cennallah Allahu Allah Ma fi kalbi gayrullah Allahu Allah Affeder Günahı Allahu Allah Alemin padişahı Allahu Allah Yüreklerin fenahı Allahu Allah İşit Allah derdimi bu ahlarımı Rahmeyle bağışla günahlarımı Hayreyle hem akşam hem sabahlarımı Hasbi Rabbi Cennallah Dualarımızı etdik və indi də düşürük aşağıya. Allah hər kəsin duasını qəbul etsin, namazını qəbul etsin. Biz də içində Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin. Xəstələrimizə şəfa versin. Amin inşallah. Diyəcər vur qara ələmi Yox anım hərəmi Hardasam ola Vur qara ələmi Yox Allah qəbul etsin inşallah. Allah qəbul etsin. Ya Allah, ya Zehra. Ya Allah. Mənə gəlsin qada ağlamada. Getməli bir qonaq yolda saxlama, ağlama. Ey oturur
bizlerini kucaklama, ağlama. Emel can etme benim bahri sana. Çok istedim ben seni ellerden alam. Hey bala, bu gayre bir iş yeri ver. Ben gideni boşladım, kollarıma gemçi vurak da ben seni boşladım, kollarıma gemçi vurak da ben seni boşladım. Ağlamada ey beni ağlada, ağlamada bana gelsin kadan, ağlamada bana gelsin kadan, ağlamada ey beni ağlada. Amma demir ha, ben gelsin kadan, ağlamadan ben gelsin kadan. Mola ağam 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 ağam, mola ağam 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 ağam, mola ağam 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 ağam, mola ağam ağam ağam. Ey canı sevmişsin, sana kurbanı sevmişsin. Ey canı sevmişsin, sana kurbanı sevmişsin. Ey canı sevmişsin, sana kurbanı sevmişsin. Ey canı sevmişsin, gidip cahale Hüseyin derse izzeti, geçmez vilayete yakın ruh zilleti. Dünya Yezid ola, yıka bilmez bu nehzeti. Dünya Yezid ola, yıka bilmez bu nehzeti. Ey can Hüseyin Hüseyin, sana kurban Hüseyin Hüseyin. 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 Abel pes, susuz ölen. Abel pes, kolları kalem. Abel pes, susuz ölen. Abel pes, kolları kalem. Abel pes, beş kiloklara. Abel pes, beş kiloklara. Abel pes, hey Mesihama. Abel pes, susuz ölen. Abel pes, Abel pes, Abel pes, hansı güruhun benim evlası var? Şiyelerin Hazreti Ebbası var. Hansı güruhun benim evlası? Şiyelerin Hazreti Abbas'ı var. Hansı ki ruhim benim Hazreti Abbas'ı var. Durayağı alın, çek ölüm başıma. Durayağı alın, çek ölüm başıma. Hasretiyle bela, bakma kardeşime. Niye kametin bükülü bana, gelenin etini yana bari nana. Hani kuş vara, kolumda yara, öyle bir ana gamçı değildi sana. Gözünün kanı, Hasan'ın canı, neler oldu o çocada ayana. Ala Fatıma, ala Fatıma, sana Zeynep'in olacağını feda. Ana Fatıma, ana Fatıma, sana Zeynep'in olacağını feda. Ana Fatıma, ana Fatıma,
Hüseyin var. Hüseyin var. Susuz ölen Hüseyin var. Vay vay Hüseyin var. Asgari şehit olan. Vay vay Hüseyin var. Ey asgari şehit olan. Ya Zahra, ya Zahra, ya Zahra, ya Zahra, Zahra. Hüseyin kurbanları bizden selam olsun size. Cephenin aslanları bizden selam olsun size. Cephenin aslanları bizden selam olsun size. Ey Hüseyin kurbanları bizden selam olsun size. Cephenin aslanları bizden selam olsun size. Cephenin aslanları bizden selam olsun size. Cephenin aslanları bizden selam olsun size. Merhaba aynen diyen libasın soymadı. Zaliden soydus beni, zaliden siz doymadınız. İmtihan merdanedir, sen geri boş koymadınız. Bağladınız peymanları, bizden selam olsun size. Bağladınız peymanları, bizden selam olsun size. Ey Hüseyin kurbanları, bizden selam olsun size. Ey Hüseyin kurbanları, bizden selam olsun size. Cephenin aslanları, bizden selam olsun size. Cephenin aslanları, bizden selam olsun size. Sistemin azade söz meydana getmiş gelmiş. Ali. Sistemin azade söz meydana getmiş gelmediz. Ermeniler cencine merdane getmiş gelmediz. Ermeniler cencine merdane getmiş gelmediz. Kerbela eşkilesi meydane getmiş gelmediz. Kerbela eşkilesi meydane getmiş gelmediz. Dertlerin dermanları bizden selam olsun size. Dertlerin dermanları bizden selam olsun size. Ey Hüseyin kurbanları. Ey Hüseyin kurbanları bizden selam olsun size. Ey Hüseyin kurbanları bizden selam olsun size. Cephenin aslanları bizden selam olsun size. Cephenin aslanları bizden zahiren topraklar altında yatırdı peykeriz. Zahiren topraklar altında yatırdı peykeriz. Batinen peygambere mehman ve ruhi etheriz. Batinen peygambere mehman ve ruhi etheriz. Kurbi hak mehmanlar bizden selam olsun size. Kurbi hak mehmanlar bizden selam olsun size. Ey Hüseyin kurbanlar bizden selam olsun size. Ey Hüseyin kurbanlar bizden selam olsun size. Türkiye bu emniyetini biraz bizden selam olsun size. Zaten aslanlar bizden selam olsun size. Ana zana zana, hasine bir darla.
selam benim oğlum. Beni bağışla. Şahit oldu oğlum. Gören benim soyum. Şimdi gözün yaşını. Vatan sağ olsun. Salam olsun. Şehitlere. O cengelde. İşitlere. Selam olsun şehitlere, o sengelde dicitlere. Ya Allah, ya Allah, ya Allah, ya Allah. İlahi ve Rabbi. Nəcafı aslan bu əlləri sinəmizə boş geri qaytarma. İlahi, amin. Amin deyən dilləri qəbr-i qiyamətdə lal eləmə. İlahi, amin. İlahi, afiyyətimizin, afiyyətimizin xeyrinə. İlahi, amin. Allah xəstələrimizə şəfa inayət elə. İlahi, amin. Övlad olmayan bura övlad nəsib elə. İlahi, amin. Bizə halal və minnətli ruzilər nəsib elə. İlahi, amin. Subay bazı qardaşlarımıza ailə həyat nəsib elə. İlahi, amin. Ali məktəbə qəbul olmaq istəyənlər tələbə adın nəsib elə. İlahi, amin. Ölənlərimizə rəhmət elə. İlahi, amin. Yasın dərkən valideynlər rəhmət elə. İlahi, amin. Qəbrin soyğu sualını asan elə. İlahi, amin. Qiyamətin, ahirətin soyğu sualını asan elə. İlahi, amin. Yaddan çıxan dualarımızı müstəcab elə. İlahi, amin. Allah bağışla o günahları, bağışla o günahlarımızı, dualarımızın qarşısına alır. İlahi, amin. Hürbətli olan qardaşlarımızın qatadan, qaladan, qizdirə. İlahi, amin. Halkımızın bizə qatadan, qaladan uzaq elə inşallah. İlahi, amin. Əsrlə qazilərimizə şəfa nəsib elə. İlahi, amin. Şəhidlərimizin mağazıyla məşhur elə. İlahi, amin. Uç əvəm, əşad, çəkma ziyarətlərini qismət. İlahi, amin. Həz bəqi nəsib elə. İlahi, amin. Suriyə xanım Zeynəb nəsib elə. İlahi, amin. Allah, sənə alt verirəm öz böyüklüyümə xatir. Müsəlmanlara izzət nəsib elə. İlahi, amin. Müsəlmanları hər zaman uza qərar ver. İlahi, amin. İslam düşmənləri, Azərbaycanın düşmənləri məhv-i nabud elə. İlahi, amin. İmam-ı zamanı qalbından razı elə. İlahi, amin. Anam, əsami, əməl dəftəri, adlarımızı qeyd elə. İlahi, amin. Allah hər kim İslamda cəfa göstərir. Zindanda olan qardaşlarımızı zindandan azad elə. İlahi, amin. Əsker və zabitlərin düşmən köhləsindən hifz elə. İlahi, amin. Oxuduğumuz Quranları qəbul elə. İlahi, amin. Bu ziyarətimizi qəbul elə. İlahi, amin. Ehsanımızı qəbul elə. İlahi, amin. Dua zikirlərimizi qəbul elə. İlahi, amin. İmam-ı zamanı tez yetir. İlahi, amin. İmam-ı zamanı tez yetir. İlahi, amin. İmam-ı zamanı tez yetir. İlahi, amin. Əmin duaları qəbul elə. Şükürlərin həllinə inşallah. Qaddan çıxan bütün dualarımızı qəbuluna, bu cəmin qardaş paslarımızın hər nəsətini var, bir zamanı həll olmasına Peyğəmbər, Ali Peyğəmbər salava hazır ki. Amin. Ali Muhammed. Məhdalarımız mərsi oxudurlar, bizləri məhd dilədilər. Qardaşlarımız xidmət dilədilər. İmam Hüseyin qapısı, Əhlibet qapısında əzadarlıq üçün dilədilər. Allah sağlı. Qardaşlarımızın etdiyi xidmətin imamının səhvində. Qardaşların özlərinin, ailələrinin salamatçılığına, ölənlərinin istirahat ruhuna. Muhammed, Ali, Muhammedə sələvə olsun. Allahümme səlli alə Muhammed və Ali. Deməli, biz Zavirə Travel şirkətinin rəhbəriyik. Zavirə Travel artıq neçə illərdir xalqımızı xidmət edir. Müqəddəs ziyarətlərin təşkilində biz iş görürük. Adətən ölkədən xaric, ölkə daxili turlar təşkil olunur bizdən. Mütəmadi olaraq həftənin son günləri, 6 bazar günlərində müqəddəs məkanlara və istirahat məkanlarına
turistlerimizi, zəvvarlarımızı aparırıq Allah'ın izniyle. Ve biz de bilirik ki, xalqımız inanslı cemaatına vardır ve tarix Azerbaycan xalqı müqəddəs məkanlara, Peyğəmbər, Peyğəmbər övladlarına böyük etiqat ve ehtiram göstərirlər. Hal-hazırda biz Xıdırzın dəhbirindeyik, 5 parmaq yerler el arasında bura. Xıdırzın dəhbiri Xızır Peyğəmbərin məqamı ilə bağlıdır. Yəni Xızır Peyğəmbər tarix ve rəvayətlərə əsasən göstərilir ki, burada namaz qılmışdır, ibadətlə məşğul olmuşdur. 3 əsas mühüm əlaməti var Xızır Peyğəmbərin məqamının. Biri budur ki, sıldırım qayada yerləşir. İkincisi budur ki, ətrafında yaşıllıq olsun. Və üçüncü əlamət də budur ki, suyun kənarında olsun. Və nəzərə alsaq ki, Xızır Peyğəmbərin məqamı Xəzər dənizinin kənarındadır. Azərbaycan xalqı hər zaman inanslı cəmaat olubdur, hər zaman öz milli, mənəvi dəyərlərini qoruyub saxlamışdır. Xalqımızın çox güclü imanı, inancı vardır. Allah xalqımızı, millətimizi qorusun inşallah. Allah hər günümüzü, aqibətimizi, ahirətimizi xeyirləsin. Çox sağ olun, Allah razı olsun. Biz de size teşekkür edirik. Sizə bu işlərinizdə də uğurlar arzulayırıq. Hər kəsə də məsləhət görürük ki, Amil bəyə müraciət eləsin. Çox gözəl ziyarət idi. Həqiqətən də bu bizim üçün böyük bir şərəfdir. Allah köməyimiz olsun ki, gəldi sizlər də iştirak elədiniz. Həqiqətən də ölkənin bugünkü gündə, çətin günündə, pandemiyanın hər kəsi, hər yeri sarsıldığı bir vaxtda millətimizin, xalqımızın hal-hazırda çətinliklərlə üzbəüz olan zamanında. İlk öncə ölkə başçımız sağ olsun ki, bizlər üçün belə bir şərait yaradır. Yəni artıq sərt karantin yumuşaldılır. Cəmaat üçün hər bir yerlər açılmağa başlayır. Bizlər də fəxridir ki, hal-hazırda bax, bizim ziyarətimiz qazilər və şəhid ailələrindən ibarətdir ki, əksəriyyəti ki, biz də onlarla bahəm gələk bu müqəddəs yerlərdə, müqəddəs torpaqlarda, gözəl məkanlarda, digər yerlərdə bizim onlarla bərabər ziyarət eləməyimiz həqiqətən bizim üçün böyük bir şərəfdir, böyük bir fəxirdir. İlk öncə biz bu ziyarəti qurmaqda, bu turu qurmaqda məqsədimiz qazanc deyil. Buna Allah şahiddir. Bizim məqsədimiz Peyğəmbər və onun Əhl-i Beytinin qapısında gedən zəvvarlara xidmətçilik eləməkdir. Və bunu biz özümüzə borc bilirik. Təşəkkür edirəm, minnətdaram sizə və hər zaman sizin kimi gözəl insanlarla bərabər yol çıxmaq həqiqətən də bizim üçün böyük bir fəxrdir. Çox sağ olun, biz də sizə uğurlar arzulayırıq. Hər zaman da belə xeyirxah işlərdən məşğul olasınız, var olasınız. Təşəkkür edirəm. Abdullayev Nur, 2-ci Qarabağ müharibəsində fəal iştirak eləmiş qaziyəm. Günlərim gəlmişik bura, 5 parmağa ziyarətə, çox gözəl keçdik. Allah gətirənlərdən də razı olsun. Hər bir kəsdən kim nə kömək elədisə Allah hamısından razı olsun. Çox sağ olun. Siz sağ olun. Biz də sizə təşəkkür edirik ki, bu günlərin bizə bu azadlığı yaşadan siz qazilərsiniz. Çox sağ olun. Allah razı olsun. Qarabağ! Azərbaycan çoxdur! Qarabağ! Azərbaycan çoxdur! Qarabağ! Azərbaycan çoxdur! Yaşasın Azərbaycan! Eşq olsun, eşq olsun, eşq olsun. Salam əziz izləyicilərimiz, hər birini salamlayırıq, axşamınız xeyir olsun deyirik. Bugün Xəyazən Xızı dağlarında 5 parmaq ziyarətgahına Zabir Travel şirkəti tərəfindən baş rəhbəri Amil müəllim və Ramil müəllimin təşkilatçı rəhbəri ilə bu gözəl ziyarətgahı gəldik, ziyarət edik və bir çox sayılı zəvvarlarımızın iştirakı ilə və qazi qardaşlarımızın iştirakı ilə xüsusən də şəhid ailələrindən gələn anabacılarımızın, qardaşlarımızın istəyi ilə bugün ziyarətimizi başa vurduq. Allah bütün ziyarətə gəlib, ziyarət edən bizim zəvvararımızın Allah hər bir dualarını qəbul eləsin. Və Allahın izni ilə də artıq yolumuz Bakıya sağ və salamat. Hə, bir daha Zirvə TV rəhbərliyinin bizə göstərdiyi bu gözəl təşkilatçı dəstəyinə görə, bizə göndərdiyi bu gözəl çəkilişə görə, başda rəhbəri və gözəl kollektivinə xüsusi təşəkkür edirik. Və çəkiliş heyətinin bizə göstərdiyi dəstək xətti ilə bərabər Əntiqə xanıma öz minnətdarlığımızı bildiririk. Hər zaman zirvə deyərik zirvələr. Allahu Allah, Hasbi Rabbi Cəndallah.